Atası xeyir olsun. 69 min manata 2 mərtəbə 4 otaq tam təmirli Xırdalan şəhəri 5 nömrə məktəbə yaxın bir məsafədə. Evin fasad görünüşünü görürsünüz. Deməli, daxil olaq evimizə. Üstü bağlı, belə deyək, yəni giriş hissəsi qaraj kimi də istifadə etmək olar. Yəni balaca mini bir maşın da saxlama imkanı var. Gəl, bəri gəl. Bütün bu hissələr, yəni ora daxil, bura daxil, döşəmə istif oldu. Bura qonaq otağı və mətbəx kimi istifadə etmək olar. Bir pəncərə buradadır, bir pəncərə oradadır. Pəncərəni çək, yıxılıb öləcəksən. Çək pəncərəni. Buranı ortadan bölüb mətbəx ayrı, qonaq otağı ayrı da istifadə edə bilərsiniz. Belə geniş bir qonaq otağı baş tərəfində mətbəx kimi də istifadə edə bilərsiniz. Yerləşdiyi çox əla bir yerdir. Buradan 5 nömrə məktəbə yaxındır, Ağ Parka yaxındır. 2 mərtəbə 4 otaq. Sənəd bələdiyyə sənədidir. Qiymət 69 min manatdır. Qalxırıq ikinci mərtəbəyə. Deməli, ikinci mərtəbəyə qalxırıq. Burada bizim bir yataq otağımız. Evin ətrafı açıq olduğu üçün hər tərəfdə pəncərə var. İşıqlanması çox əladır. Burada bir yataq otağı və burada ikinci, üçüncü yataq otağı. 2 mərtəbə 4 otaq. Tam təmir, sənəd bələdiyyə 69 min manat, real alıcıya cüzi bir miqdarda endirim olacaq. Əlavə sual olarsa aşağıda sağ tərəfdə bizim əlaqə nömrəmiz var. Zəng edib məlumat alıb gəlib evə yerindəcə baxa bilərsiniz.